İşğalçı Ermənistan Azərbaycanın mülki əhalisini hədəf almağa davam edir. Dünən gecə saatlarında işğalçı rejim Gəncə şəhərində yaşayış binasını Rusiya istehsalı olan Toçka U raketi ilə vurub. Son məlumata görə terror hücumu nəticəsində Gəncədə 10 dinç sakin həlak olub. Yaralıların sayı 60-dan çox olduğu bildirilir. Bildin daha partla beynalxalqa narahat olmuş şey dolar. Bak deyirəm, nə qadınam, silin deyirəm. Ne olsun, nə oldu? Çox sağ olun, yatırdıq eşinə, raket düşdü tapağımıza. Sağ olun. Kumak sizlere bak, korkuda bilmeyecekler. Bize ömür boyu korkuda bilmeyecekler. Onların kurduğu tövbeler de bizim torpaqlarımız üzerinde başlayıp.